Fəhəd bəy, iyunun 14-də Amerika prezidenti Joe Biden ilə Erdoğan'ın görüşü gözlənilir və bu görüşdə Qarabağ məsələsi müzakirə olunacaq. Fikrinizcə, hər iki tərəf hansı məsələlərə diqqət çəkməlidir və bu görüşün Azərbaycana hər hansı bir faydası ola biləcəkmi? Bilirsiniz, düşünmürəm bu görüşdə Azərbaycana hansısa bir faydası olsun. Çünki nə Amerika, nə Rusiya Qarabağ məsələsində Azərbaycanın beynəlxalq hüquq tərəfindən göstərilən maraqlarını nə təmin etmir, nə təmin edilməsində maraqlı deyirlər. Yəni sözdə ərazi bütövlüyünü Azərbaycan tanısa da, amma orada daha çox onların Ermənistanı və ermənilərin taliyi onları narahat edir. Və bəlkə Qarabağ yeganə beynəlxalq mövzudur ki, orada Amerikanın, Rusiyanın mövqeləri üst-üstə düşür. Bizim üçün əsas məqsəd olmalı ki, Qarabağ Azərbaycan ərazi bütövlüyü olaraq bütün Qarabağda təmin edilməli. Həmçinin harda Rus sülh məramları var. Bu məsələ bir dəfəli qapaldılmalıdır. Azərbaycan nə deyir? Bizim üçün Qarabağ artıq mövzusu yoxdur, bitib. Amma Ermənistan nədir, Rusiya nədir, Amerika nədir, Fransa nədir, digər yox. Hələ bu status məsələləri müzakirə edilməlidir. Ona görə düşünmürəm Azərbaycan xeyrinə orada hansısa məsələşmələr ola bilər. Amma bu məsələdə təbii ki, Rusiya ilə də Amerikanın bəzi üst-üstə düşməyən maraqları var. Bilirsiniz, Paşinyan iqtidarını qərb dəstəkləyir, Kaçelyan müxalifətini Rusiya dəstəkləyir. Ermənistanda da bu günlərdə seçki olmalıdır və sorğularda əgər Paşinyan əvvəl bir baş üstün idisə, artıq yavaş-yavaş Kaçelyan Paşinyana çatmağa başlayır. Ona görə fikrimcə həmçinin Ermənistanda seçki qabağı müzakirələr olacaq Biden ilə Putin arasında. Amma hansısa bir ciddi irəliləyiş düşünmürəm Qarabağ məsələsində. Onlar hansısa bir irəliləyişə nail olsunlar. Çünki biz sizə hansısa bir razılığa gəlsinlər belə Qarabağ məsələsində artıq daha bir oyuncu var Türkiyə. Türkiyəsiz Qarabağ məsələsində hansısa ciddi bir irəliləyişə gəlmək mümkündür. Ona görə bu məsələdə Amerika, Rusiya həmi tək tərəf olaraq, həm də bir yerdə olaraq, həm də Türkiyə ilə danışmalıdırlar, onunla da hesablaşmalıdırlar. Türkiyədə bilirsiniz bu məsələdə Azərbaycanın mövqeyinin 100% dəstəkləyən yeganə ölkədir. Əhəd bəy, Xarici İşlər Naziri Ceyhun Bayramov dəfələrlə açıq şəkildə Ermənistan rəhbərliyinə də müraciət edib və bəyanatlar da yayıblar. Lakin bu nöqtəyə nəzərdən heç nə dəyişmir, hansı ki, mina xəritələrini, minalanmış ərazilərin xəritələrini Ermənistan tərəfindən Azərbaycan verilməsi üçün. Yəni, fakt olaraq bu xəritələr Azərbaycan təhvil verilmir. Xarici İşlər Nazirliyinin qətiyyətli mövqeyi nə dərəcədədir və nə etmək lazımdır? Bilirsiniz, Xarici İşlər Naziri ümumiyyətlə qətiyyətli mövqeyi göstərməli. Xarici İşlər Naziri atak siyasəti aparmalı. Ələxsus da 2-ci Qarabağ müharibəsindən sonra Azərbaycan qalib çıxdığı müharibədən sonra bizim xarici diplomatiyamız hücum siyasətinə keçməli. Bu haqda Cumhurbaşqanı Əliyev də demişdi. Amma biz bunu Azərbaycan Xarici İşlər Nazirində görmürük. Ən azı bəyanatlar verə bilər, ən azı barmaq silkələyə bilərlər, ultimatum verə bilərlər və s. və ya xəbərdarlıq eləyə bilərlər. Amma bunu etmirlər, biz bunu görmürük. Çox nadir şəkildə hansısa Xarici İşlər Nazirinin nümayəndəsini və Xarici İşlər Nazirinin açıqlaması bizi qane edə bilər. Və bu, istər mina məsələsi, biz mina terroru Azərbaycana qarşı davam edir. Və bu məsələdə biz Xarici İşlər Nazirliyinə də, Müdafiə Nazirliyinə də daha sərt bəyanatlar göstəririk. Amma təəssüf ki, görmələrə bir gözləmə mövqeyidir. Biz indi bunun bu cür açıqlaması olur ki, Ermənistanındakı seçkiləri gözləyir Azərbaycan tərəfi. Çünki bunun başqa bir açıqlaması yoxdur. Niyə Azərbaycan tərəfindən biz istədiyimiz mövqeyi görmədik? Görünür ki, bu məsələdə ola bilsin ki, Azərbaycan tərəfi seçkilərdən sonraki vəziyyəti gözləyir. Orada konfigurasiya hansı tərəfə çevriləcək? Rusiya mı xeyrinə, Amerika mı xeyrinə? Və ondan sonra Ermənistanla əlaqələr rəsmi Bakıdan biz ciddi addımlar gözləyə bilərik. Onda belə qeyd edirsiniz ki, Xarici İşlər Naziri Ceyhun Bayramovun mövqeyi o qədər qətiyyətli deyil. Xeyr, hal-hazırda biz bunu görürük. Ümumiyyətlə Ceyhun Bayramov Xarici İşlər Naziri olandan sonra mövqeyi o qədər də qətiyyətlidir. Biz bunu nə 44 günlük müharibədə biz bunu gördük. Belə deyək, hələlik Azərbaycan hakimiyyətində bir dənə qətiyyətli mövqe göstərən Cumhurbaşqanı Əliyevdir bu məsələlərə. Digər istər Xarici İşlər Naziri olsun, istər Müdafiə Naziri olsun, Baş Naziri ümumiyyətlə bir abırçılıqdır. Onun o Rusiyada açıqlamalı ki, Rusiyada təşəkkür edirik. Düz deyir, yozmaq var ki, bu siyasətdir və s. və ilə. Amma yəni, Cumhurbaşqanı burada İskəndər raketlərinə sorğusunu aparır Rusiyadan. Başbakan isə deyir ki, biz bu dövlətə təşəkkür edirik. Ola bizim bu birisi Rusiyaya qarşı, ola bizim bir
addımdır, bir belə deyək ki, Rusiyada başqa məsələlərdə Azərbaycana tərəf addımlasın, bunun hakimiyyətdəkilər daha yaxşı bilirlər. Amma istənilən anda hələlik biz dişli mövqe ancaq Azərbaycan hakimiyyətdə Cumhurbaşqanı simasında görürük. Digər bakanlar, nazirlər, istər baş nazir olsun, istər xarici işlər nazirlər, müdafiə nazirlər bu məsələdə küçə baxdıq belə şəxslərdə biz dişli mövqe görmürük. Spiker də işlə, Sahilə Qafarovada gedir, Rusiya Matviyenkanı orada belə deyək, az qala tələblərini burada yerinə yetirməklə məşğuldur. Bu da başqa bir abırçılıqdır. Ermənistanda başlayacaq seçkilərdə Nikol Paşinyanın qalib gələcəyi gözlənilir. Əks təqdirdə olsa, razılaşmış üç tərəfli bəyanatın şərtlərinin pozulması nə dərəcədə real görsənir və belə bir təhlükə varmı? Biz Rusiya, Ermənistanda düşünmürəm, hansısa bir siyasətçi üç tərəfli mövqeyi imtina eləsin. Çünki bu Ermənistan üçün büyük fəlakətlərlə nəticələnir və Putin artıq onlara xəbərdə alır. Kaçeryan Putin adamıdır. Kaçeryan Putin seçkiləri heç bir üç tərəfli müqavilədən çıxmaq olmayacaq. Çünki bu müqavilədən çıxmaq Rusiyanın planı. Burada deməli məsələ ortaya çıxacaq ki, Rusiya sülh məramlılıq planını uğursuzluğa düçar oldu. Yəni Rusiya dediyi qətləmənin arxasında dura bilmədi və Ermənistanla Azərbaycanı sona qədər bu qətləməyə bu qətləməyə təslim olmasına, bu qətləməyə yerinə yetirməsinə məcbur edə bilmədi. Bu Rusiyanın bu özünə ziyanı olacaq. Düşünmürəm, məsələn, Rusiyanın adamı bundan çıxsın və Rusiyanın bu ziyanına geçsin, yəni ki, Rusiyanın maraqlarını zidatlamasın. O ki, qaldı Paşinyan. Paşinyan ona bilsin Rusiyanın ziyanına addım attı. Çünki Paşinyan qalib gəlsə bu seçkilərdə. Biz gördük ki, belə bir siz ikinci qara bu müharibəsində bir təəssürat yaranmışdı ki, artıq Putin Paşinyanı əhəlləşdirdi. Artıq Putin nə istəsə Paşinyan onu edəcək. Amma biz gördük, yox. Putin yenə Paşinyanın narazıdır. Moskva İrəvan siyasətinə narazı. Çünki Paşinyan Parisə gedir və Fransadan dəstək istəyir. Bu da təbii ki, Moskvaya xoşuna gəlmir. Yəni, belə deyək, sənin ağan mənəm, sən xeyr ola gedib ikinci ağız vaxtdasən, belə deyək. O bir ağadan özümə dəstək istəyirsən, lorudur da desək. Və burada görünür ki, Paşinyan bu seçkilərdə qalib gəlsə, tam qalib gəlsə, koalisyon hakimiyyətsiz qalib gəlsə, şimdi Paşinyan qəribə tərəf addımlar atacaq və unutmayaq ki, Paşinyan bir Sorosun projesidir. Bir qərbin projesidir. Sorusunda qərbin də bu beynəlxalq projelərində öz maraqları var. Paşinyan daha çox öz dövlətin maraqlarını yox, həmən onu o hakimiyyətə gətirənlərin maraqlarını yerinə yetirir. Və ola bilsin ki, onu hakimiyyətə gətirənlər ona tapşırıq verdilər ki, sən bu razılaşmanı poz gedə. Ki, sonra Amerika, Fransa, ümumiyyətlə qərb əlində bayraq eləsin ki, Rusiya yerinə yetirə bilmir, özünə götürdüyü öhdəlikləri və biz müdaxilə edirik bu prosesə. Biz bu da ola bilər. Lakin biz istər Ayvazyan olsun, istər digər şəxslərin, istərsə də Ermənistan müxalifətinin tez-tez açıqlamalarını görürük ki, Qarabağ müharibəsi bitməyib, biz dırnaqarası itirilmiş torpaqlarımızı yəni geri qaytaracaq deyə belə bir bəyanatlar görürük. Biz o daxili auditoriya hesablanan seçki qabağa səsən çıxışlardır. Amma bu daxili auditoriya hesablanan, çünki hamısı bilir ki, Ermənistanı köçərən deyil, ən böyük revanşist olaraq köçərən sayılır. Bu belə bilirsiniz, o çıxışlarından birində demişdi ki, bu yaxınlarda müsahibələrində ki, biz sülhə, yəni mənə belə çıxdı, sülhə hazır olmalıyıq, amma ədalətli sülhə, maksimum ədalət, yəni öz tərəflərinin ədalətli sülhə. Yəni ki, artıq adamlar barışıblar, bilirlər ki, Ermənistan müqavimət göstərmək imkanları yoxdur və indiki məqamda heç bir rasional siyasətçi Azərbaycana müharibə ilə girişməz. Müharibə ilə girişə o siyasətçi ki, deməli, xaricdən tapşırıq alıb ki, bu məsələdə belə deyək, tam Rusiyanı oyundan çıxartmaq üçün, Rusiyanı ofsaytda saxlamaq üçün və yaxud da Rusiya görsə ki, Paşinyan onun qaydalarına riayət etmir, cəzalandırmaq üçün belə deyək, bir növbəti Azərbaycan üçün kartplaş yarada bilər. Amma istənilən anda biz Azərbaycan bu məsələdə maksimum öz xeyrinə istifadə etməli və bir dəfəlik Qarabağ prosesində belə deyək, Qarabağ Azərbaycanda nida sözünü Ermənistana dedirtməyə məcbur etməli. Seçkidən sonra fərq etmir. İstər baş nazir Paşinyan olsun, istər Kaçaryan olsun, istər fərqi kimisi olsun. Növbəti erməni iqtidarına Azərbaycan seçkidən sonra dərhal da olmasa yaxın bir zamanda sülh müqaviləsi imzalatdırıb Qarabağ Azərbaycanda dedirtməyə məcbur etməli. Əks halda Azərbaycan ən azı Rus sülh maramları olduğu ərazidə antiterror əməliyyatı aparıb, oranı Azərbaycan tez bir zamanda Azərbaycan yurisdiksiyasına qaytarmalıdır.
İstər Rusiyada, istər Fransada, istərsə digər ölkələrdə Azərbaycan əleyhinə verilişlər hazırlanırlar və bəyanatlar verilir. Lakin həmin ölkələrdəki səfirlərimizin ciddi mövqeyini biz görə bilmirik, ciddi etirazını görə bilmirik. Bu nəyin nəticəsidir? Bilirsiniz, Fərid bəy, bizim diplomatiya səfirlər kimlərdir orada? Konsullar kimlərdir? Kimisə oğlanları, kimisə qardaş uşaqları, bacısı uşaqları, yeznələri, kürəkənləri, nə bilim kimləri. Hamısı, belə deyək də, hörmət də ora tapşırıqla, ora təyin olunan gənc uşaqlarla, olan işi gücü hər yerdə, bizə hər yerdən xəbərlər gəlir. Türkiyə istər, Türkiyə olsun, istər Rusiya olsun, istər Avropa olsun, hər yerdə fəaliyyətləri ürək açandır. Yəni, vaxtlarını gözləyir ki, o ölkədən gedib bu ölkəyə, o ölkədən gedib bu ölkəyə öz həyatlarını yaşasınlar. Yəni, onların nə fəaliyyəti var ki? Ümumiyyətlə, səfirlik, xarici siyasət yenidən dəyişilməli, diplomatlar dəyişilməli. O kürsülərə peşəkar siyasətçilər və vətənpərvər siyasətçilər gətirilməli. Yəni, belə olan halda biz xarici siyasətimizin hələ çox nöqsanlarını görəcəyik.